Bildiğiniz kimi bizim bu yarışlar her il müntəzəm olarak artık 9-cu ildir ki keçirilir. Əsasən əvvəllər bizim öz klublarımız arasından keçirilirdi. Artık 2-ci ildir ki deməli 11 dövlətdən olan klublarımız iştiraka qatılıblar. Təxminən bu yarışda iştirak edən idmançılar ümumi yarışlarımızın nəticəsinə görə olaraq bu yarışlara lisensiya qazanmış idmançılardır və bu yarışlar ildə 2 dəfə olaraq final xarakteri daşıyır. Deməli, sevindirici aldır ki, hər il bizim klubların sayı artır. Yəni bütün dövlətlər bu klublarla, yəni zirvə klubları demək olar ki, hər bir yaxın ölkələrin hamısında demək olar ki, açılmışdır. Gələn il 20 dövlətin nümayəndələrinin iştirakı planlaşdırılır. Yəni sevindirici aldır ki, hər il bizim yarışlar, yəni istər iştirakçı sayı baxımından, istər nəticə baxımından çox inkişaf edir. Yəni təşkilatı baxımından da özünüz görürsünüz ki, ən mötəbər yarışlar dünya və Avropa çempionatlarının səviyyəsindən, bəlkə də o səviyyədən artıq olaraq keçirilir. Bugün həm də sevindirici aldır ki, biz bu yarışı Respublikamızın cənub bölgəsində olan bir şəhərdə keçiririk. 18 min əhalisi olan şəhərin belə bir gözəl kompleksi var. Yəni biz klubları digər dövlətlərdə açanda demək olar ki, o dövlətlərin mərkəzlərində belə zallar yoxdur. Yəni bu da bizim Respublikamızda idmanın inkişafının yəni deməyə ehtiyac yoxdur artıq bizdə idman necədir. Bu belə bir möhtəşəm zalın, belə bir möhtəşəm yarışın bizim kiçik bir şəhərimizdə keçirilməsi bu özü bizim Respublikanın idmanının sürətlə inkişaf etməsi deməkdir. İndi Astanada keçirilən idman yarışında ama burada tədbirdən gördünüz ki, burada maraq həddən artıq çoxdur. Yəni nə bir qərara gəlmək olar? Növbəti 10-cu dəfə keçirilən zirvə kubokunda artıq növbəti dəfə bölgə rayon nəzərdə tutulacaq mı inşallah? Biz əsasən bu yarışları bölgələrimizdə idmanın inkişaf etməsi üçün bölgə şəhərlərimizə salırıq. Bilirsiniz ki, bizim bütün regionlarımızda idman komplekslərimiz var. Gələn illəri bu yarış bizdə Moldovada da bizim klubumuz orada böyük bir bazamız var. Gələn il bu yarışın orada keçirilməsi nəzərdə tutulub. Ancaq final yarışlarımız yenə bizim ilin sonunda olan yarışlarımızı regionlarımızda keçirməyi düşünürük. Bizim bilirsiniz ki, digər regionlarımızda, məsəl üçün Lənkərandan bilirsiniz ki, bu il bizim bir idmançımız Avropanın ən güclüsü oldu. Yəni yeniyetmələr arasında. Ona görə biz çalışırıq ki, hansı klubumuzdan güclü nəticələr, idmançılar çıxırsa, biz o şəhərlərdə keçirdik. Yəni, bu il məsəl üçün Ukraynanın Jdaçiv şəhərindən bizim bir dünya çempionu, bir Avropa çempionumuz çıxdı. Düşünürük, orada da yarışlarımızı təşkil edək.